86 il öncə Ərdəbilin Təzəşəhər məhəlləsində dünyaya göz açdı. Atası azançı idi. Adım Hacı Rəhim Müəzzinzadə Ərdəbili 1304-cü gün əşlində doğulmuşam. Mərhum Müəzzinzadə 1329-cu Hicri Şəmsi ilindən Tehran radiosunda azan və münacat oxuyurdu. 1329-cu ildə atam infarkt keçirdikdən sonra mən onu əvəz elədim. Mərhum Müəzzinzadənin azanı İran xalqının xatirələrini yaşadır. Bizim azanımız da atamın azanından götürülüb, elə qardaşımın azanı da. Biz dənizdən bir damlayıq. Bu azan üçün seçilən muğam dəstgahı insanda xüsusi əhval ruhiyyə oyadan bayatı türk dəstgahından ibarətdir. Dəstgahı bayatı türk. Hicaz şöbəsinin ruhul ərvah güşəsi var, onu da azanıma qatdım. İndi radiodan dinlədiyiniz azan 1334-cü ildə yazılıb. Bilmiş ki, yek. Bir əsərin ölməzliyi heç də səbəbsiz olmur, səbəb isə əsəri yaradanın təmiz niyyətli olmasıdır. Bu azanı yazdırarkən orucağız idim. Cəzai Məzunzadənin azanını eşitdi, onun ruhuna bir səlavat verdi.